təbiiən dostu qadigar döyüşərəm. Ona görə ki, və vətənimdən ötrün, canımızdan keçmişiksə öz namusumuz, öz qeyrətimizə görə. 90-cı ildə Füzuli qəssi alınandan sonra biz gəlmişik Şəpəliyə, 90 çün axırında 2.4-ün əvvəlində qayıtmışıq bir durubölkəyə. Keçməyə gedəndə düşdüm mənə. Ondan 5 gün qabaq biz elə hər gün gedirdik, namını denəyirik. Gedirdik bax, keçə bilirik cəhərdən, keçə bilərik hardan da. Günlər gəldik. Hər gün gedib namını denəyirdik. Kinəfın yer boşdu, bətmən yer boşdu. Ordan keçməyə olar, burdan keçməyə olar. Biz günəş gəldik, dedilər ki, yox, Alxandrdan keçəcəksin. Ha, gəldik Alxandrdan çünnə keçdik, yani keçdik postda. Postçu 3 dəqiqə boyu gəldik, post-boşdur. Erman yox, tosta. Nəsə mən dedilər ki, Minan təmizdə. Uşaqlar gəlsin, durdum postda. Küçədən o deyildi, darələşdim. Bir də piyada lehənə məndə oldu. Bir də privat qatını pemeyimi idi. 8 dənə də tank olmuiyən idi. Çıxartdım. Bu şahla gəldi, postaya yerləşdir. Biz də də rahat ki, indi buradan keçəsiz, alxanın içinə düşəsiz, oradan da çıxıb gedəsiz. Biz getdiyimiz yerdə Fikrat adında oğlan vardı. O keçdi. Ondan sonra da mənim keçəndə düşdüm. yarıyanda. Şəxsən o yonda demək, qospitalda olanda qardaşım gəldi, yəni mə qaytdı ki, e, mən bilirdim ki, qaçam yoxdur. Qardaşım qaytdı, ağladı. Ağlayanda dedim ki, niyə ağlayırsan? Dedi ki, o demək kişinin əri də itirər, qolu dəitər, ölərdə bu məhribədir. O dedim də babalarımız, dayılarımız hamısı gedib məhribədə şikast tutub, itirib bölüb gəlməyib. Yəni olub-olub da. Kişinin əri də kəslər, qolu da kəslər. Bağlayanda qayıtdı. Sən niyə elə danışırsan? Dedim ki, ona görə ki, mən bugünkü gündə qaçışanda gənelər. Yenə qayıdıb protestralla da olsun qayıt gəl döyüşərəm. Ona görə ki, və vətənindən örtün, canımızdan bu keçmişiksə öz namusumuz, öz qeyrətimizə görə. Ben